Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Zaqatala rayon prokurorluğu Çardaqlar kəndində kişinin arvadını və özünü öldürməsi barədə məlumat yayıb. Reportun Şimal-Qərb bürosu xəbər verir ki, məlumatda deyilir. Aprelin 17-si Zaqatala rayonu Çardaqlar kəndi ərazisində 1985-ci il təvəllüdlü Qılman Həsənov və Xəvər Həsənovanın yaşadıqları evdə ölmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan ilkin araşdırmalarla Xəvər Həsənovanın əri Qılman Həsənovun şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı kəsici-deşici alətlə Xəvər Həsənovaya xəsarətlər yetirərək qəsdən öldürməsinə, daha sonra özünə həmin alətlə xəsarət yetirərək intihar etməsinə əsaslı şübhələr müəyyən edilib. Onların meyitləri Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Zaqatala rayon şöbəsinə təhvil verilib.